Əvvəlindən günah imiş bu sevgi. Bunu ağlı keç, yadına düşmürəm. Yollarımız təsadüfən kəsişir, güya sənin heç yadına düşmürəm. Şikarınla mənim kimi ovun var, bu dünyada nəyin varsa sevim var. Arxa insan, ürəyimdə evim var, istəmirəm, köç yadına düşmürəm. Söndürmüşəm ürəyimin odunu, unutmuşam yaşamağın dadını, tapanmırsam bu dastanın adını, fikirləşmə, ses yadına düşmürəm. İz axtarma yollarıma sən düşüb, o gəzdiyin cığırlara çən düşüb, daha mənim saçlarıma dən düşüb, səncə biraz gec yadına düşmürəm.